من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله وصلى الله عليه وعلى اله وصحبه وسلم تسليما كثيرا الى يوم الدين اما بعد اعز محترم سامان قرارسلار ben de sizi tebriklerimize koşulu Süleyman kardeşimizi tebrik ediyorum. Peygamberimiz sallallahu aleyhi ve sellem evlenen gençlerse ettiği duanı olsun edildiğiyle bârek Allah'a bide ve bârek aleyke ve cema'a beynemime fîhîr. Ve hareketen de her defa eşiden de, gören de ve iştirak edeyen de her ası bir subay kardeşimiz evlilik hayatına adımlar atır ve hareketen de insan sevinir. Sevinirsen en birinci ona göre ki Allah'ın emri ve Peygamberimiz sallallahu aleyhi ve sellemin bir sünnesi icra olundu. Hemsini sevinirsen ona göre ki Müslüman ümmetinden bir genç oğlan ve bir genç kız öz iffetlerini korumak için bir adım attılar. Hemsini sevinirsen ona göre ki Müslüman cemiyetinde, İslam ümmetinde gelecek neslin akması için bir sebep yarandı. Ve böylece bu gündə çoxlu xeyirlər vardır. Ve bu işte çoxlu xeyirlər vardır. Ve elə belə deyil ki, Allah Teala Qur'an-ı Kerim'de hansı ki qiyamete kadar hökümü qüvvədə olan, tilavet olunan ve əhkamlarıyla əməl olunan Qur'an-ı Kerim'de bir neçə yerdə evlilik məsələsinə toxunur. Bir yerdə onun ədəblərindən danışır. Bir yerdə onun hüquqlarından danışır. Bir yerdə onun hükmündən danışır, əmr edər və s. Beləcə Allah Teala bu məsələyə öz müqəddəs kitabında bir neçə dəfə toxunur. Onlardan elə birincisi odur ki, Allah Teala bu evliliyi əmr edir. Əmr edir evlənən gənclərə və belə buyurur. Fənkihu mətəbə ləkum minən nisə. Qadınlarına xoşunuz gələnləri ilə evlənin. Və bu da əmrdir. Və hər bir gücü qüdrəti olan müsəlmanın borcudur ki, Allah Teala'nın bu əmrin yerinə yetirsin. Və bununla yanaşı Peygamberimiz sallallahu aleyhi ve sellem də bunu əmr etmişdi. Belə ki, buyurur, ey cavanlar toplumu sizlərdən gücü çatan qoy evlənsin. Sizlərdən gücü çatan qoy evlənsin. Və bu da Allah Rasulundan aleyhissalatu vesselam bir əmr. Və həmçinin qardaşlar bu evlilikdə bir rahatlıq vardır. Bir xoşbəxtlik və saadet vardır. Belə ki Allah Teala buyurur ki: "Və min ayatihi an xalaqa lakum min anfusikum azwajan litaskunu ilayha və ja'ala baynakum mawaddatan və rahma. İnne fi zalika laayatin liqaumin yetefekkerun." Həqiqətən də Allahın ayətlərindəndir ki, yəni onun qüdrətinə dəlalət edən bir nişanələrdən və dəlillərdəndir ki, sizin özünüzdən sizin üçün zövcələr fərq etmişdir ki, onlarda rahatlıq tapasınız. Və beləcə sizin aranızda sevgi və mərhəmət doymuşdur. Və həqiqətən də bunda düşünən insanlar üçün, düşünən qövmlər üçün ibrətlər vardır. O ki, qaldı ki, bunun ədəblərinə, bu barədə də Allah Teala Qur'an-ı Kerimdə danışır. Bu ayətlərdən birində Uca Allah buyurur ki, هُنَّ لِبَاسٌ لَكُمْ وَأَنْتُمْ لِبَاسٌ لَكُمْ Onlar sizin, siz de onların libasısınız. Onlar sizin, yani kadınlar sizin ve siz kişiler de o kadınların libasısınız. Belə ki, libas sebebiyle necə insan özün soyundan koruyor ve siz de birbiriniz sebebiyle birbirinizi yalqızlıq soyundan koruyorsunuz, korumalısınız. Necə ki, insan libasıyla bəzən özün günəşin hərarətindən qoruyur və eləcə siz də biri-birinizin səbəbi ilə biri-birinizi şəhvətin hərarətindən qorumalısınız. Necə ki, insan libas səbəbi ilə öz övrətlərini örtür və eləcə siz də biri-birinizin səbəbi ilə biri-birinizin sirlərini və eyblərini örtüb gizlətməlisiniz. Və bu da evliliyin ədəblərindən olan bir ayə. O ki, qaldı ki, evliliyin hüquqlarından, yəni hər bir tərəfin digər tərəf üzərində olan haqlarından və hüquqlarından və bu da qardaşlar tam eynidir. Tam eynidir. Nə ki, kişilərdən tələb olunur və o qadınlardan da tələb olunur. Yalnız bir şeydən başqa. O da nədir hökmranlıq?
hökümranlıq kişinindir. Amma qalan bütün hüquqlar hər iki tərəf arasında eynidir. Dedi ki, uca Allah buyurur ki, لَهُنَّ مِثْلُ الَّذِي عَلَيْهِنَّ بِالْمَعْرُوفِ وَلِلْرِجَالِ عَلَيْهِنَّ دَرَجَ Deyir ki, nə ki qadınlardan tələb olunur, nə ki onların üzərinə vacibdir, eləcə də bu kişilərdən tələb olunur və onların üzərinə vacibdir. Sadəcə kişilər qadınlardan bir dərəcə üstündürlər. O da nəyə görə? Onlar infaq etdiklərinə görə. Yaxşı, nədir o üstünlük? Dedi ki, Allah Teala buyurur ki, اَرْرِجَالُ قَوْضُوَامُونَ عَلَى النِّسَى Kişilər qadınlar üzərində ixtiyar sahibidirlər. O ixtiyar sahibidir ki, yəni hökm kişinindir evdə. Məsələn, alimlər ondan biri misal olaraq çəkirlər ki, məsələn, talaq haqqı. Talaq haqqıdır ki, kişiyə verilib, qadına verilməyir. Amma qalan bütün haqqlar, hüquqlar hamısı eynidir. Nə ki, kişidən qadına, beləcə də qadından kişiyə tələb olunur. Belə ki, Abdullah ibn Abbas, hansı ki, Quranın tərcüməni sayılan, Peyğəmbər sallallahu aleyhi və səlləm həm əmsi oğlu və həm səhabəsi olan və onun fəqih olması üçün dua etdiyi Abdullah ibn Abbas, bu ayəti öz həyatında tətbiq edərək buyurur ki, Allah Teala buyurur ki, nə ki onlardan tələb olunur, onlara vacibdir, eləcə də kişilərə vacibdir və məhz mən də bu ayətdən ötürü necə qadınımın mənim üçün bəzənməsini istəyirəmsə, mən də onun üçün bəzənirəm. Bu, ondan haqqımı tələb etdiyim kimi, onun da haqqın ödəmiş olur. Baxın, qardaşlar, budur İslam dininin evliliyə ayırdığı diqqət. Hansı ki, Quran-ı Kerimdən cəmi 3-4 ayətlər oxuduq. Ancaq baxsa, Quran, sünnə görərsiniz, nə qədər də Allah da alanı inir, haqları qoruyur və əl-axsus da kişilərə vəsiyyət edir. Şəriyyətimiz kişilərə vəsiyyət edir qadınlarda müğayyət olmaq, onlar barədə Allahdan qorxmaq. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə buyurur? فَتَّقُوا fi nisaikum. Qadınlarınız barədə Allahdan qorxun. فَإِنَّكُمْ أَخَصْتُمُوهُنَّ بِأَمَانِ اللَّهِ Çünki siz onları Allahdan əmanət olaraq götürmüşdünüz. وَاسْتَحْلَلْتُمْ فُرُوجَهُنَّ بِكَلِمَةِ اللّٰهِ Və beləcə onların bədəni Allahın kəlməsi ilə halal etdiniz. Yəni o kəbinlə, Bismillah kəlməsi ilə. Yəni bundan dolayı onlardan ötürü Allahdan qorxun. Və budur qardaşlar, yəni bu günləri eşidirsən ki, bəzi qəlb, mətbuatı, elanları səbəbiylə və yaxud onların apardığı o İslam əleyhinə qarşı olan həmlələrdən görürsən ki, İslamı gözdən salmaqdan ötürü, İslamı sanki qadınlara hüquq verməyən bir din kimi, sanki içində qadınlara qarşı zülümlər olan bir din kimi gözə çatdırmaqdan ötürü, görürsən, bəzi qadın hüquqlarını irəli çəkirlər və deyirlər ki, hansı ki bunlar İslamda yoxdur. Və bütün var güc-qüvvətlərini də salıblar Saudiyyənin üstünə ki, qadınlara maşın sürməyə icazə verilmir. Əslində baxanda İslam dininə, İslam qayda qanunlarına, görürsən ki, İslam dini qadın üçün nə qədər asanlaşdırır hər şeyi. Hələ baxsaq şəri əhkamlara, hansı ki qadınlara verilən bəzi rüxsətlər var ki, kişilərə verilməyir. Həccə getmək onlar üçün vacib deyil, hansı ki kişilərdə olan şərtlər onlarda təvafur eləsə belə, yalnız növbəti bir şərt olmadırsa, o da nədir? Ondan yolda, onun namusundan, malından, canından müğayyət olan onun üstündə bir kişi olmadırsa. Mən hansı dində, hansı qövmlərdə belə şey var? Bəzi vaxtlarda onlar namazdan mükəlləf deyirlər. İnfaq məsələsi ümumiyyətlə onlardan tələb olunmur. Ya atası, ya qardaşı, ya əri ona pul xərcləməlidir. Hətta özünün varı dövləti olsa belə, hansı dində, hansı cəmiyyətdə belə bir şey var? Hansı ölkənin qaynalarında və yaxud da düsturlarında belə bir şey var? Əlbəttə ki, bu yalnız və yalnız İslamdadır. Qadın maşın sürməlidir. Sanki Saudiyyədə ki, qadınlar maşın sürsə, bütün dünyadakı problemlər həll olacaqdır. Əslində bu nə Saudiyyədən ötürü deyil, nə oradakı qadınlardan ötürü deyil, sadəcə İslam'a qarşı bir müharibədir. Məhz başqa ərəb ölkələrində qadınlar maşın sürmür, əlbəttə ki sürmür, oradakı problemlər həll olur, Saudiyyədən maşın sürsələr problemlər həll olsun. Əlbəttə ki bunlar hamısı nədir? Onların apardığı o saxta və zalimcəsinə həmlələrdir ki, neynəsinlər, İslamı başqa bir gözə çatdırsınlar. Ancaq biz müsəlmanlar ayıq olsa, İslam'a
televiziya ekranlarından və qəzet səhifələrindən deyil, Allah Taala'nın kitabından və Peygamberimiz sallallahu aleyhi və səlləmin bərəkətli sünnəsindən baxsa, görürük ki, İslamın qadınlara, uşaqlara və ümumiyyətlə insanlara, hətta heyvanlara belə verdiyi hüquqlar heç bir cəmiyyətdə heç insanlara verilmir. Hələ yenə də qayda qadınların özünə. İslam dinində qadın yaşlaşsa, gözəlliyi geçsə, gücün qüvvəsini itirsə belə, yenə də ondan müğayət olmaq, onun xidmətində durmaq və onu qorumaq və onun üzərinə infaq etmək istər atası, istər qardaşı, istər oğlu, istər əri olsun vacibdir. Lakin başqa ölkələrdə hansı ki qadın-kişi bərabərliyi iddia edirlər ki, qadınla kişi bərabərdir. Qadın dediyi o həddə çatanda gözəlliyi, gücü, qüvvəti gedəndən sonra deyirlər ki, sən də kişi ilə eyni hüquqdasan və eləcə necə kişilər yaşlaşanda öz başını saxlayır, sən də get öz başını saxla. Ən yaxşı hallarda qoyurlar qozalar evinə və oğlu, qızı da hərəsi bir tərəfdə öz kefində. Məhər budurmu qadın hüquqları, məhər budurmu insan hüquqları? Və ona görə qardaşlar, gəlin biz öz dinimizi başqa yerlərdən öyrənməyək. Bu başqa yerlərin yalan şuarlarına aldanmayaq. Baxalım öz dinimizə, baxalım Peyğəmbər sallallahu aleyhi və səlləmin Ayşə ilə davranışına. Və onda biz görərik ki, İslam dinində kişi qadınla necə davranır. Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə ağzın qoyub su içdiyi yerdən su içərdi ki, Ayşəni sevindirsin deyə. Səfərlərinin birində sahabələrinə deyir, siz qaçın, siz gedin qabaqda və özü Ayşə ilə dala qalıb və onunla ötüşür, yarışırlar və beləcə Ayşə onu ötür. Və budur Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin əxlaqı, hansı ki aləmlərə rəhmət olaraq göndərilən bir şəxsiyyət bu cürlə davranmışdır. Sadəcə ola da bilsin, bəzi müsəlmanlarda bəzi naqizliklər var. Lakin bunu İslam'a nisbət eləmək düzgün deyildir. İslam dini başqa, hər hansı bir müsəlmanların etdiyi xatalar və nöqsanlar tamam başqa bir şeydir. Bu evlilik barədə qısa bir nəsihət tövsiyə, ələxsus da Süleyman qardaşımıza ki, evlilik barədə onda az da olsa bir təsəvvür yaransın. Çünki böyük bir məsuliyyətin altına girir. Lakin yenə də onu da bilsin ki, bu işdə də Allahdan onu kömək olacaqdır. Və heç bir çətinlikdən falan qorxmasın və necə ki, Allah Taala bu işdə kömək oldu, bu işi onun üçün asanlaşdırdı və gələcək həyatında da bu işi onun üçün asanlaşacaq. Və həmçinin qardaşlar da Allah onların malına bərəkət versin və əziyyət çəkiblər, Allah Taala onlara bərəkət versin ki, bu qardaşımızın evliliyi içində onunla yardımlaşıblar və Allah Taalanın bir ayət kərməsi tətbiq eləyiblər, həyata keçiriblər. Belə ki, Uca Allah buyurur ki, Qur'an-ı Kerimdə وَاَنْكِفَ الْاَيَامَا مِنْكُمْ وَالصَّالِحِينَ مِنْ عِبَادِكُمْ وَاِمَائِكُمْ İçinizdə olan subay kişiləri və ərsiz qadınları, kölələrinizdən olan qul kişiləri və kənizləri biri-biri ilə evləndirin. وَاِنْ يَقُونُ فُقَرَاءَ يُغْنِهِمُ اللّٰهِ Əgər onlar kasıbdırlarsa, mütləq Allah Taala onları zənginləşdirəcəkdir öz fəzilətindən. يُغْنِهُمُ اللّٰهُ مِنْ فَضْلِ Və Allah Taala onları öz fəzilətindən zənginləşdirəcəkdir. وَاللّٰهُ وَاسِعٌ عَلِيمٌ Həqiqətən də Allahın lütfü, xəzinəsi geniş və ilmi isə hər bir şeyi əhatə etmiş.